Mən Muradov Mirhəbi Mirhedəroğlu, Cəllabad rayon sakini, 2-ci qrup əli təqaüdçi. Möhtərəm Prezident İlham Əliyev cənablarına müraciət edirəm. Müraciət edirəm Reaksiya TV-nin rəhbəri Zahar Qaribovluya. Və bildirmək istəyirəm ki, mənim övladımın Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin yanında məşğulluq idarəsində işlədiyini bildirmək istəyirəm. Bildirmək istəyirəm ki, övladım 2014-cü il tarixdə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi yanında məşğulluq idarəsində məsləhətçi vəzifəsində çalışır. 20-ci ilin fevral ayında Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin məşğulluq idarəsinin rəisi dəyişikliyindən sonra yeni məmur təyin olundu ora Mustafa Abbasbəyli. Mustafa Abbasbəyli məşğulluğun rəisi vəzifəsinə gəldikdən sonra son 20-ci ilin 6-cı ayına qədər mənim övladımı qeyri-qanuni pandemiya dövründə Bakı şəhərinə naziriyə çağırdırıb köməkçi vasitəsilə onun ərizəsinin tələb olunmağını istəyir. Mənim övladım Muradzadə Ziya Mirhəbboğlu bildirib ki, mən nəyə görə ərizə yazıb işdən azad olunmalıyam öz razılığımla. Köməkçi ona bildirib ki, idarə rəisi Mustafa Abbasbəyli öz komandası ilə işləyəcək. Övladım bildirib ki, Cəllabad Məşğulluq İdarəsində 18-ə yaxın boş vakant yeri var. Öz komandası bərpa eləsin, yer çatmayanda mən ərizə yazaram, onda ərizə yazaram, işdən çıxaram. Belə halda ərizə yazmayacaq. Bu cür halda ərizə yazılmayacaq. Deyib və oradan nazirlikdən uzaqlaşıb. Bu olub 20-ci ilin mart ayının ortalarında. 20-ci ilin 6-cı ayın 3-də yenidən Nazirliyin Məşğulluq İdarəsinin Abdelkadir Elçin Miriyev yenidən mənim övladıma zəng eləyib, naziriyə dəvət edib. Övladım ona bildirib ki, mən axı orada birinci dəfə mən çağırılanda dedim ki, ərizə ilə bağlı məni çağıracaqsa mən gəlməyəcəm. Belə çıxardırsınız, çıxardım. İşte, azad edirsiniz, edin. 3-6-cı ay 20-ci il tarixdə Elçin Miriyev bildirib ki, idarə rəisi Mustafa Abbasbəyli sizinlə görüşmək istəyir. Naziriyə gəlməlisiniz. Yenidən övladım Muradzadə Ziya Mirhəbboğlu 3-6-cı ay 20-ci il tarixdə naziriyə gedib Mustafa bəylə görüşməkdən ötəri. Amma yenidən Elçin Miriyev onu öz otağında qəbul edib və təkid edib ki, ərzəni yaz, işdən çıx. Əks təqdirdə rəis səni maddə ilə çıxardacaq. Ziya Muradzadə bildirib ki, Elçin müəllim, mən 2014-cü ildən artıq 20-ci ilə qədər 6 ildir burada işləyirəm. Nöqsansız, töhmətsiz, cəzasız, heç bir problemim olmayıb. Məni hansı maddə ilə çıxarda bilər bu? Elçin Miriyə bildirib ki, özün bilərsən. Yenidən otağı tərk edib çıxıb, koridorda yenidən onu geri qaytarıblar, bildiriblər ki, daxil nəzarətin rəisi Heybət İmanov sizinlə görüşmək istəyir. Ziya Muradzadə daxil nəzarətin rəisi Heybət İmanovla görüşəndən sonra bildirib ki, Heybət İmanov ki, bəs Ziya, rəis səndən işləmək istəmir, öz komandasına işləyəcək. Özün xoşluq, zəhzəyə yağa çıx ki, sabah özünə problem yaratma.
Ziya Murazadə Heybət İmanova bildirib ki, mənim bir nöqsanım yox, töhmətim yox, işdə bir saxtakarlığım yox. Mən orada ayda 405 manat əmək haqqına işləyirəm. Özüm evli, 29 yaşım var. 2 övladım var. 6 il iş stajım var. Mən indi işləməyəndən sonra navaz işləməliyəm. Heyvət İmanov bildirib ki, Ziya nə eləmə olar? Təzə rəisdir, öz komandasını yığır. Başqa problem özünə yaratma. Ziya Muradzadə bildirib Heybət İmanova ki, bax, daxili nəzarətin rəisi sizsiz. İstəyir, prokuraturanı göndərir. İstəyir, daxili nəzarəti göndərir. Mən də Cəlləbar rayonundan müəyyən orqanlardan nümayəndə dəvət edəcəm, mənim yoxlamamı aparsın. Əgər orada bir problem olsa, sənədimi prokuraturaya araşdırmağa göndərə bilərsiniz. Deyib, otağı tərk edir. 3-ü 6-cı ay 20-ci il tarixdə cənab prezident 3-ü 6-cı ay 20-ci ildə mənim övladım Bakı şəhərindən şok vəziyyətində geri qayıdarkən maşınını da əzmişdir. Gəlib Cəlləbad rayonuna çatıb, evə çatandan sonra onun halı pisləşib, Mustafa Basbəyli onu şok vəziyyətinə salıb, halı pisləşdi, həmən günü onun sağlamlığı ilə bağlı evə təcili yardım maşını dəvət olunub, həkimlər tərəfindən ona tibbi yardım göstərilib və psixi sarsıntı keçirdiyinə görə həkim müayinəsi altında olub. Buna baxmayaraq Mustafa Abbasbəyli bizim Cəlləbad rayon baş həkiminə zəng edərək bildirib ki, Muradzadə Ziya bulleten açdıra bilər, ona bulleten açmayın, onun içində nöqsanlar var. Mən başa çıxa bilmirəm, Mustafa Abbasbəyli bu vəzifə səlahiyyətindən sui-istifadə edib, nə cür baş həkimə zəng edə bilər? Belə özbaşınalıq olar. Cənab prezident, mən həmən günü ayın 3-də sizin ünvanınıza teleqramı vurdum. Bax, bu teleqramanın mətni, bu qəbzi, bu da xəbərnaməsi. Ondan əlavə teleqramı vurmuşam. Azərbaycan Respublikasının İnsan Hüquqları Müvəkkili Səbinə xanım Əliyeva. Bu teleqramanın mətni, bu qəbzi, bu da xəbərnaməsi. Teleqrama vurmuşam Vitsi Prezident Mehriban xanım Əliyeva. Bu teleqramanın mətni, bu qəbzi, bu da xəbərnaməsi. Teleqrama vurmuşam Sahil Babayeva. Bu teleqramanın mətni, qəbizləri. Ki, məni bir ata kimi, bir valideyn kimi qəbul etsinlər. Pandemiya dövrünə düşdüyünə görə mənə qəbul olunmamışam. Teleqrama vurduğum ünvanlar. Qəbul olunmamışam. Amma pandemiya dövründə Mustafa Abbasbəyli vəzifə səlahiyyətindən sui-istifadə edərək mənim övladımı 3 kərə Bakı şəhərində naziriyyə çağırdırıb, öz sözünü tabiçiliyində olan işçilərlə bildirmişdir. Bununla bərabər mən müraciətlər eləmişəm. Birinci müraciətim. Bu mənim ikinci müraciətim 124, o cümlədən ölkə başçısı İlham Əliyev cənablarına, Mehriban xanım Əliyevaya, Leyla xanım Əliyevaya, Samir Nuriyeva, Zeynal Nağdəliyeva və o cümlədən Milli Məclisin deputatlarına, 124 deputata mən müraciət hazırlayıb hüquq ünvanlarına göndərmişəm. Bu təkcə birinci müraciətim olmayıb. Mənim
İkinci müraciətim olub. Üçüncü müraciətim olub. Hamısına da dövlət başçısından, o cümlədən millət vəkillərindən hər birinə ayrı-ayrılıqda hüquqi ünvanlarına müraciətlərim olub. Bu müraciətlərin xəbərnamələri, qəbizləri, xəbərnamələrdə də bildirilib ki, hamısı hüquqi ünvana çatdırılmışdır. İndi bildirmək istəyirəm ki, cənab prezident, Mustafa Abbasbəyli bu zorakılığına məhəl qoymayaraq mənim övladımı 7-si 7-ci ay 2020-ci il tarixdə Ərminə xanımın Nazirliyin Abdelkadir Ərminə xanımın vasitəsilə yenidən Cəlilabad rayonuna Cəlilabad rayonundan Bakı şəhərinə Nazirliyə dəvət olunmuşdur. Mənim övladım 7-si 7-ci ay 20-ci il tarixdə Əmək və Əhalinin Sosial Müdafiə Naziri Abdelkadir Nərmin xanımın qəbulunda olub. Nərmin xanım ona bildirib ki, siz işdən azad olunursunuz. Ziya Muradzadə bildirib ki, Nərmin xanım, mənim günahım nədir? Hansı səbəbdən məni işdən azad edirsiniz? Nərmin xanım ona bildirib ki, siz 30 aprel 20-ci il tarixdə töhmət alırsınız. Muradzadə Ziya bildirib ki, Nərmin xanım, bu töhmət 30 aprel 20-ci il tarixdə əgər mənə verilibsə, nə üçün mənə elan olunmayıb, məndən izahat alınmayıb, indi bu töhmət hardan çıxdı? Bu əsasız töhmət nədən verilib mənə? Müraciət elədiyim telegramalara görə mi? Müraciət elədiyim müraciətlərə görə mi? Şikayət ərizələrimə görə mi bu töhmət ortalığa çıxdı? Nərmin xanım ona bildirib ki, artıq siz işdən azad olunubsunuz. Gedin, iş yerinizdən əmrin surətini ala bilərsiniz. Ziya Muradzadə Nazirliyi tərk edəndən sonra yenidən telegram vurub Sahil Babayevə ki, cənab prezident, məni qəbul edəsiniz. Mən artıq özümü intihar etmə vəziyyətinə gəlib çıxmışam. Həmin telegramanın qəbzi də buradadır. Qəbzi də buradadır. O cümlədən xəbərnaməsi də buradadır. Sahil Babayev telegramanı aldıqdan sonra 7-si 7-ci ay tarixdə saat iş vaxtına kimi 6-ya kimi Muradzadə Ziya Nazirliyin qarşısında gözləyib onu yenə qəbul etməyib. Ki, bir işçi kimi bir dərdin soruşsun ki, sənin dərdin nədir bala? Özünü niyə öldürmək istəyirsən? Buna baxmayaraq, ölkədə gedən silahlarla bağlı mənim övladımda o qədər ümid olub ki, sonunda məhkəməyə müraciət edib, məhkəmədə öz haqqını, ədalətini bərpa edəcək. Buna baxmayaraq, Əmirin Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin Naziri Sahil Babayevin əmrini o cümlədən xidməti rəisin məşğulluq xidmətinin rəisi Mustafa Abbasbəylinin xidməti məruzəsinə əsasən Sahil Babayev əmr verib oğlumu 8-ci, 7-ci, 20-ci tarixdə işdən azad etmişdir. Özü də maddə ilə. 70-ci maddə ilə. İşində bıraxdığı nöqsanlara görə. Mən xidməti məruzəni alıb, əmrin surətini aldım, Yasamar rayon məhkəməsinə iddia ərizəsi qaldırıb, işə bərpa olunma barədə. Bu mənim
Murazadə Ziyanın iddia qaldırdığı Yasama Rayon Məhkəməsinə, bu da onun qəbzi, 5 avqust 20-ci il tarixdə bizə bildiriş gəldi. Həmən günü biz Bakı şəhərində Yasama Rayon Məhkəməsində olduq. Yasama Rayon Məhkəməsində müəyyən sənədlər təqdim olundu. Əvvəlcədən vəsadət hazırlayıb, ora göndərmişəm. Bu mənim vəsadətim. 11 vərəqdən ibarət. Orada da bütün göstərilən iradları məhkəmənin hüquqi ünvanına çatdırmışam. Lakin 5 avqust 20-ci il tarixdə məhkəmə prosesi başlandı. Məhkəmə icraatı hakim Müsal Hacıyev həvalə olunmuşdu. Vahid Hacıyevə həvalə olunmuşdur. Vahid Hacıyev bir hakim təki məhkəmə prokurorluğunun için o hakim kimi öz üzərinə düşən məsuliyyəti doğru dürüst axıra kimi çatdırmadı. Ona görə ki, açılışda məhkəmə prosesində Nazirliyin nümayəndəsi Elşad müəllim xidməti məruzəni təqdim etdi hakimə, məşğul idarəsinin rəisi Mustafa Abbasbəylinin. Sonra nazir Sahil Babayevin əvinin təqdim etdi. Mən qabaqcadan vəsadətimdə həmin icraatları göstərmişdim. Amma gözlədim ki, hakim tərəfindən həmin icraatlar soruşulsun. Baxdım, gördüm ki, hakim o barədə heç də soruşmur. İcazə aldım və bildirdim ki, möhtərəm hakim, bu xidməti məruzə, bu yazılı məruzə yazılıb Daxili Nəzarətin rəisi Heybət İmanovun, o cümlədən məşğulluğun rəisi Mustafa Basbəlinin imzasıyla. Xahiş edirəm, soruşun görün nümayəndədən, bu yazılı məruzə ilə xidməti məruzə nəyə əsasən yazılıb? Hansı təqdimatlara əsasən yazılıb? Kim tərəfindən yazılıb ki, xidmətin rəisi bugün nazirə məruzə edir? Hakim Vahid Hacıyev bildirdi ki, siz mənə Murazadə Ziyanın işdən azad olunmaqsın, sübut edin. Sənəd təqdim edin, görək bunu nəyə görə çıxarmışsınız. Məhkəmə təkirə salındı 21 avqust 20-ci il tarixdə. Proses saat 10-da başladı, ikinci proses saat 10-da başladı. Hakim Vahid Hacıyev qarşı tərəfi dindirdi, söz verdi. Qarşı tərəfin nümayəndəsi Elşad müəllim 6 ildə nöqsansız, töhmətsiz işləyən mənim oğlumu, oğlum barəsində 30 apreldə elan olunmamış, izahata alınmamış töhmətin, təqdimatların həmin aylar ətrafında, yəni həmin aylar ətrafında deyəndə ki, Rəşad Əskərli 17.04.20-ci il tarixdə təqdimat yazılıb. Deməli, bu Rəşad Əskərli peşə hazırlığı və peşə yönümlü məsləhətlərinin təşkil sektorunun baş məsləhətçisi təqdimat yazıb. Fərid Həsənov təqdimat yazıb 20.05.20-ci il tarixdə. Üzr istəyirəm. Deməli, Möhtərəm Prezident, Cənab Zahav Qərboğlu, ikinci təqdimat yazılıb Fərid Həsənov, özünə məşğulluq və işə düzəlmə tədbirləri təşkilində kömək şöbəsinin müdür müavini. 20.05.2020-ci il tarixdə. Üçüncü təqdimat yazılıb Kamil Həsənov.
sənədlərə iş sektorunun müdiri. 20.05.2020-ci il tarixdə. Dördüncü təqdimat yazılıb Sevinç Şəmmədova. Peşə hazırlığı və peşə yönümlü məsləhətlərinin təşkil sektoru. 14.04.2020-ci il tarixdə. İndi Mustafa Abbasbəyli təşkil elədiyi bu 30 aprel 2020-ci il tarixdəki töhməti böyrün başın qüvvətləndirmə məqsədi ilə bu təqdimatlar yazılıb nazirliyin sektorları tərəfindən. Mən sual verdim ki, möhtərəm hakim, o təqdimatlar nəyə əsasən yazılıb? Mənim övladım işləyib Cəlləbad rayon məşğulluq idarəsində. Əmləri bu sektorlardan təqdimatlar gedibsə, idarə rəisinə, Muradzadə Ziyadan, onunla bağlı Cəlləbad rayon məşğulluq idarəsinin müdürü var. O cümlədən Cəlləbad rayon məşğulluq idarəsində 4-5 işçi var. Bunlar təkrar-təkrar baş verəndə, Muradzadə Ziya haqqında. İdarədə Cəlləbad rayon məşğulluq idarəsində bunlar hamısı protokollaşdırılmalı idi. Sonra idarə müdiri tərəfindən, Elşən Əliyev tərəfindən təqdimat yazılmalı idi. İdarə rəisi də və yaxud da ki, oradakı sektorlarda həmin təqdimata əsasən idarə rəisinə təqdimat yazıb hazırlamalı idi. Bu Cəlləbad rayonunun məşğulluq idarəsində baş verməyibsə, bu təqdimatlar nə cür hazırlana bilər, nə cür verilə bilər? Mən lori dildə izah elədim məhkəməyə. Dedim, uşaq anadan olanda əvvəlcə banisədə ona bu göy kağız verirlər. Həmin kağızı əsasən uşağa metrika götürülür. Metrika əsasən kimliyi alır, şəxsiyyət vəsiqəsi alır. Bu olur kötük. Bugünləri bu təqdimatların kötüyü yoxdursa, bu təqdimatlar qeydiyyata alınmayıbsa, formal hazırlanıb məhkəməyə təqdim olunursa, bugün hakim tərəfindən ona hüquqi qiymət verilmirsə, biz hansı islahatdan danışa bilərik? Bugün də məhkəmələr müstəqil deyil. Hakim bunlara məhəl qoymayıb, dərhal müşavirə otağına keçdi, üstündən 2 dəqiqə keçmədi, proses vaxtı, 2 icra məmuru daxil oldu zala, hətta köməkçi Leyla xanım dedi ki, siz nə işdir, burada proses gedir. Mən ucə artıq anladım ki, hakimin qərarı nazirliyə tərəf olacaq. Yəni ki, mən də əsəblərimi saxlaya bilməyib, nəsə bir orada öz başarılıq hərəkət eləyəm, bizə məmurlar da buna müdaxil eləsin. Hakim 5 dəqiqə keçmədi, müşavirə otağından çıxdı. Muradzadə Ziya Mirəbovun verdiyi iddianı rədd elədi, həmin bu saxta qondarma təqdimatlara görə. Dərhal da qətnamə çıxarışı mənə təqdim etdi. Mən də orada ağzımdan çıxan sözləri deyirəm. Hakimə dedim ki, Vahid müəllim, möhtərəm hakim, siz ədalətsiz qərar qəbul etdiniz. Mən vəsadətimdə Cəlləbad rayon məşğulluq idarəsində işləyən 3 nəfər işçi var. Azər Mənsumov, Elşad Eynullayev, Paşa Hümbətov. Bu vətəndaşları, bu idarənin işçilərini dəvət edin Bakı şəhər məhkəməsinə, Yasamar rayon məhkəməsinə və onlar dindirilsin. Qoy onlar da təsdiq etsinlər ki, doğrudan da 30 aprel 2020-ci il tarixdə Muradzadə Ziya Mirəbovuna töhmət verilib. Hakim bunlara
reaksiya vermedi. Məhkəmə çıxarışını mənə təqdim etdi. Bir vələ kompüterdə çıxan məhkəmə çıxarışı 5 dəqiqəyə yazıla bilməzdi. Görünür bu çıxarış 2 gün 3 gün qabaq hazırlanmışdı. Mən bu günləri də yenə ölkə başçısına, dövlətimizə, onun qanunlarına inanıram. Artıq Yasama Rayon Məhkəməsindən, Bakı Apellyasiya Məhkəməsindən şikayət vermişəm. Hesab edirəm ki, Apellyasiya Məhkəməsi bu prosesi qanunu araşdırıb, öz hüquqi qiymətini verəcək. Bir də İdarə rəisi Mustafa Abbasbəyli məşğulluq xidmətində güya silahat aparır. Toyota firmasında menedir işləyəni gətirib məşğulluq idarəsinə yerləşdirib. Heç məşğulluqdan anlayışı yoxdur. 6 illi iş stajı olan mənim övladımı işdən azad edir. Özdə vəkil işləyib, vəkillər kollegiyasının üzvü olub. Yəqin ki, vətəndaşları da hüquqları müdafiə edəndə bu qaydada müdafiə edirmiş. Qanunsuzluqlara yol verərək. Mən hesab edirəm ki, Mustafa Abbasbəyli vəkil işlədiyi dövrdə Yağın Vahid Hacıyevi tanıyırmış. Çox yaxından bir-birlərini tanıyırmışlar. Mən belə başa düşürəm. Cənab Prezident, Cənab Zahar Qəriboğlu, xahiş edirəm mənim bu video yazımı, video lentimi işıqlandırasınız. Ölkə başçısı bu görsün ki, əziyyət çəkir, zəhmət çəkir. Bir qrup insanları, məmurları tutduğun tutturdu, vəzifədən azad elətdirdi, yeni məmurlar təyin elədi. Ölkə başçısı tək, bunlar çox. Respublikada demək olar ki, bu məmurlar hər gün onlarla vətəndaşı ölkə başçısından, dövlətimizdən narazı salırlar. Özdə bilərəkdən, qəsdən. Bunlar niyə belə eləyirlər, mən başa çıxa bilmirəm. Mənim övladım 29 yaşı var. İki uşağın atasıdır, ali təhsillidir, hərbi xidməti gözəl xasiyyətnamələrlə bitirib. 2017-ci ildə Yeni Azərbaycan Partiyasının fəal üzvüdür. Rayon İctimaiyyəti, rayon rəhbərliyi hər bir tədbirində yüksək səviyyədə iştirak edən bir işçi kimi çalışan vətəndaşdır. Elə bil ki, Mustafa Abbasbəyli fevral ayında 20-ci tarixdə vəzifəyə gəldiyi gündən bu məşğulluq idarəsini özəlləşdirib, hukukçusunu alıb əlinə özəl müəssisə kimi deyir, öz komandamla işləyəcəm, öz komandamı yığacam. Elə bil ki, bu bunun şəxsi mülkiyyətidir. Buna nə cür qiymət vermək olar? Bunun axırı hara gedir? Bu nə olacaq? Bu günləri 2 aydır mənim övladım işsiz, 2 uşaqla bir yoldaşı, bunun sonu nəyə bitəcək? Buna bir son deyilən bir adam tapılacaq mı? Bunun sonu olacaq mı? Buna baxmayaraq, mən yenə də öz müraciətlərimi eləyirəm ölkə başçısına, İlham Əliyev cənablarına, Bakı Apellyasiya Məhkəməsinin sədrinə, telegramalarım olub, Ədliyyə Naziri Fikrət Məmmədova, Məhkəmə Hüquq Şurasının sədri yenə də Fikrət Məmmədova, Vahid Hacıyevin qanunsuz qərarından, İşi araşdırmadan işə hüquqi qiymət verməyindən müraciətlərim və telegramalarım. Mən elə hesab edirəm ki, Bakı Apellyasiya Məhkəməsi
sədri buna öz hüquqi qiymətini verəcək. Məhkəmə şurası buna öz hüquqi qiymətini verəcək. Ədliyyə naziri öz hüquqi qiymətini verəcək. Enində sonunda haqq ədalət öz yerini tapacaq. Bundan bağlı mən müraciətim olub Zahar Qəriboğluya. Dördü 9-cu 20-ci il tarixdə Reaksiya TV-də əl yazmam olub 25 vərəqə qədər. Təbii ki Zahar Qəriboğlu işi o qədər çoxdur ki buna birbaşa efirdə mənim işimlə bağlı öz müzakirələrini apara bilməzdi. Dəvət edin məni. Mən bu yaxınlarda Zahar Qəriboğlunun verilişində olacağım. Ölkə başçısına müraciət edəcəm və bildirəcəm ki, bugün mənim oğlumun 29 yaşı varsa, işləyə bilmirsə, sabah 30-40 yaşı olanda nə cür işləyəcək? Harada işləyəcək? Balalarını nə cür saxlayacaq? Xahiş edirəm, cənab İlham Əliyev. Bu qanunsuzluqlara, bu haqsızlıqlara öz hüquqi qiymət üzü verəsiniz və görəsiniz ki, islahat aparsanızsa yeni məmurlar öz əməllərindən geri qalmırlar. Buna son qoymurlar. Sizdən çox-çox xahiş edirəm. Mənim müraciətimə səs verin. Mən 5 aydır bu yazı pozları eləyirəm. 5 aydır. 5 aydır milletvekili o günləri Reaksiya TV'ye Musa Qasımlı çıxmışdı. Mən onun telefonun canlı yayında öz dilindən eşitdim. Ona mən zəng elədim ki, Musa Qasımlı, siz deputatsınız. Siz hər bir Azərbaycan vətəndaşının problemlərinə ciddi yanaşmalısınız. Bunun cavabı mənə nə olur? Deyir, mən sizin şikayət ərizənizi almamışam. Mən 124 millət vəkilinə müraciət eləmişəm. 124 millət vəkilinə. 124 millət vəkilinə müraciət eləmişəm. O cümlədən burada Musa Qasımlı adı da qeyd olunub burada. Xəbərnaməsi də gəlib buradadır. Təqdim edəcəm Reaksiya TV-də. Musa Qasımlı deyir, mən sənin müraciətləri almamışam. 6 dəfə müraciətim olub millət vəkillərinə. Millət vəkillərinə mənə reaksiya verən, nazirliyə sorğu verən, aparatın rəhbəri Fuad Musayev, aparatın rəhbəri Aydın Səfxanlı, o busman. Yox. Bir dəqiqə göstərirəm. Mənə millət vəkillərinə reaksiya verən Ülvi Quliyev, Əmək və Əhali Sosial Müdafiə Naziri Cənab Sahil Babayevə yazıb, surətin də mənim ünvanıma. Yazıb Muradov Mirhəmin Mirhedəroğlu tərəfindən oğlu Muradzadə Ziya Nazirlik yanında dövlət məşğulluq xidmətinin arasında yaranan problemlə ilə bağlı Azərbaycan Respublikası Milli Məclisinə şikayət eləyib. 19-6-20-ci ildə daxil olmuşdur. Muradov Mirhəmin müraciəti baxılması üçün və ona köməklik göstərməsi üçün vətəndaşların müraciətləri haqqında Azərbaycan Respublikasının qanunu 7.10-cu maddəsinin tələbinə uyğun olaraq sizə göndərilir. Nəticəsi barədə Milli Məclisə və müraciət müəllifinə cavab verməyinizi xahiş edirəm. Ülvi Quliyev. Bu kimdir? Cəlilzadə. Milli Məclis komitələrinin və komissiyalarının işinin təşkil şöbəsinin böyük məsləhətçisi.
Zale Aliyeva. Benim müraciətimə iki dəfə rəsmi cavab verib. Ümumani Nazirliyə Mustafa Abbas Bəylinin şəxsən özünə. Sürətin də mənə. Yazıb örmətli Mustafa müəllim. Vətəndaş Murad Ömirəyin Mirədəroğlu Milli Məclisə ünvanlanmış, daxil olmuş və mənə və bir qrup millət vəkillərinə ünvanlanmış şikayət dərcəsini adiyyəti üzrə sizə göndərdim. Müraciətdə qeyd edilənləri, araşdırmaları və mövcud qanunvericilik əsasında vətəndaşa köməkli göstərməyinizi sizdən xahiş edirəm. 14-15 nəfərdən 124 millət vəkilindən 14 nəfər mənim rəsmi müraciətimə cavab verir. Bunlara da məhəl qoymayaraq Mustafa Abbas bəyli öz qanunsuz əməllərindən əl çəkməyib bugünkü günə qədər davam eləməkdə istiqrarlıdır. Mən ona sual verirəm buradan, efir vasitəsilə. Siz mənim oğlumu fevral ayında vəzifəyə gəldikdən sonra işdən azad etmək fikrində olmuşsunuz. Bu günləri də onu əsaslandırmaq üçün belə saxta sənədlərə əl atırsınız. Özünüz də millətin vəkili olubsunuz. Vəkillər kollegiyasının üzvü olubsunuz. Heç sizə yaraşar mı bu? Siz mənim oğlumla bir yerdə işləməmişsiniz. 2 ay, 3 ay içərisində pandemiya dövrünə düşüb. Siz bu cür saxta təqdimatlarla mənim oğlumu ittiham edib işdən azad edirsiniz. Heç Allahın başınızın üstündə görürsünüz. Sizin Allahınız yoxdur. Sizin övladınız yoxdur. Sənab Prezident, belə məmurlar ölkəyə, dövlətçiliyimizə, sizin prezidentliyinizə xətər törədir. Belə məmurları uzaqlaşdırmaq lazımdır. Bu cür məmurlar bu vəzifədə işləməməlidir. Bu kimə arxayındır? Nəyə arxayındır? Bilmək olmur. Ona görə sizdən xahiş edirəm, cənab prezident, bir ölkə başçısı kimi. Mən sizin əvvəldən dəstəkçiliyiniz olmuşam, ailə qarışıq. Sizin seçkilərinizdə iştirak eləmişik. Biz sizə inanırıq. Xahiş edirəm, bu ədalətsizliyə son qoyasınız. Sizdən çox-çox xahiş edirəm. Hörmətli Zaur müəllim, xahiş edirəm bunu işıqlandırın. Bu ölkə başçısı görmədiyi, eşitmədiyi məlumatlardan xəbər olsun. Çok sağ olun.